Bir ana borcunu kaytarmak için bir ömür yaşamak az imiş deme. Bir ana borcunu kaytarmak için taleden beş ömür alasan gerek. Saçında yaşayır ana sıralı, kulağım sözünden tana sırgalı. Bir nağıl bilirəm ana nağılım, ana nəvazişli ana qayğılı. Ona nəvazişli ana qayğılı. O nağılda tufanlara, küləklərə sinə gələn, o nağılda kipriyi ilə od götürən, qor götürən, min əzabla oğul uşaq bar yetirən mənim anam, mənim anam öz anamdır. Boyun da uzundur boyundan sənin, bəs niyə sən mənəmcəsən anam? Bütün səhərlərin sənən cavanı, dün gecələrdən qocasan anam. Tüm gecələrdən qocasan anam, ay anam, əlini çəksən torpağa, torpağın qırışı qızıla dönər. Örtsən örpəyini qurub dağa, ağac çiçəkləyər, dağ göyərər. Bir ana borcunu qaytarmaq üçün bir ömür yaşamaq az imiş demə. Bir ana borcunu qaytarmaq üçün taledən beş ömür alasan gərək. Taledən beş ömür alasan gərək. Analar bütün istəklərimizin, addımlarımızın arxasında neynirlər? Su atırlar. Bəlkə də ona görədir ki, bütün muradımız çin olur. Muradımız tez görəlir. Ana cənnətdir. Ana ailədir. Ana həyatdır. Ana nəfəsdir. Ana Peyğəmbərimizi dünyaya gətirəndir. Allah ölənlərə rəhmət qalanlar.